Sonra durdun gördün ne olup başı var dönüm. Dedi şey hiç gibi deme. Başına gələnlərə danışan uşaq dünyaya gətirmək üzrə olan 11 yaşlı uşaqdır. Heç kimə deməməli olduğu isə 10 yaşında olarkən məruz qaldığı cinsi təcavüzdür. Hadisə İmişli rayonunda yaşanıb. Uşağın qarın nahiyəsində maye toplandığını düşünən nənəsi onu həkim müayinəsinə aparıb. Aparıb uzaya anar doktoru yanına. Bu xoğun kimi deyib bu hamilədir. Dedi bu uşağın neçə yaşım var bala? Dedi 11. Belə aparatçı da dəhşətə gəldi. Dedi bu uşaqdır. Onun uşağı var. 31 həftəlik hamilə olduğu üzə çıxan uşaq Bakıya Respublika Klinik Xəstəxanasına göndərilib. Vəziyyəti nəzərə alınaraq dərhal əməliyyat olunub. Keysəriyyə yolu ilə götürülən körpənin vəziyyətinin yaxşı olmadığı, ailəsinin ondan imtina etdiyi bildirilir. Az yaşlı ana da reanimasiya şöbəsinə yerləşdirilib. Bugün səhər saatlarında uşağın anası da xəstəxanaya gəlibmiş, digər qohumları, yaxınları da baş çəkib, amma hazırda heç kim yoxdur xəstəxanada onun yaxınlarından. Sonradan məlum olub ki, uşağa qarşı bu hadisəni törədən şəxs də xəstəxanaya baş çəkənlər arasında olub. Uşağı qorxuzub, oğlan. Adı nədir? Qurban. Qurban. Qurban onun atalığıdır? Atalığıdır. Anası harada olub bu uşağa təcavüz edəndə bunu? Anası soğan yığmağa gedirmiş bala. Çörək pişirməyə gedirmiş, şakalım şeydə tək. Bir dərman verdi, nənə, mən özüm dolmadım, durdum, gördüm bu vəziyyətdə. Deyirdin, dərman verdi, o da vermişdi dərmanı sən. Hə? Dərmanı. Hə. Hə. Sonra durdun, gördün, nə olub, başı var dönüm. Dedi, şey hiç gibi demə. Yəni, durdun, gördün, nə, paltarınızdan soyunulub. Hə. Hə, qurban da, nə, hə. Hə. Neçə dəfə olub baş var dönüm? İki dəfə. 2009-cu il təvəllüdlü uşağın doğma atası onun 5 yaşı olarkən dünyasını dəyişib. O və özündən 1 yaş kiçik qardaşı uzun müddət anası ilə birlikdə nənə babasının himayəsində yaşayıb. İl yarım əvvəl isə Qurban adlı şəxslə münasibət quran ana övladlarını da götürərək qaynatasının evini tərk edib. Gedib kirayə ev tutub, orada yaşayırdılar. Kimlə yaşayırdı o yaşadığı adam? Yaşadığı adam Qurban sahib oğlu, familiyasını bilmirəm. İmişli sakinidir o da. İmişli sakinidir, hə. Keçmiş gəlinimiz. Getdi bununla evləndi. Bununla evləndi iki uşağı, bir qızı, bir oğlu. Amma onun özünün də ailəsi də var, uşağı da var, oğlu da var, qızı da var. Bəli, qeyri-rəsmi, bir dənə adi molla nikahı deyək də belə. Təqsirkar qurbandır, arvadı da ondan beş bitir. Hadisəni törətməkdə şübhəli bilinən atalıq artıq saxlanılıb. Faktla bağlı İmişli rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır.